Koronavirusa yoluxan tanınmış jurnalist, Azərbaycan Cüdo Federasiyasının baş katibinin müavini Elnur Əşrəfovlu vəfat edib. Bu barədə yeni klinikadan məlumat verilib. Həkimlərin səyinə baxmayaraq, Elnur Əşrəfovlu koronavirus səbəbindən vəfat edib deyə klinikadan bildirilib. Qeyd edək ki, Əşrəfovlu sentyabrın əvvəllərində koronavirusa yoluxmuşdu. Əvvəlcə ev şəraitində müalicə alan jurnalist daha sonra yeni klinikaya köçürülmüşdü.